Azərbaycanın konstitusiyasında 2017-ci ildə referendum nəticəsində həyata keçirilən dəyişikliklər nəticəsində Azərbaycan Respublikasının prezidentini parlamenti müəyyən şərtlər daxilində buraxma səlahiyyətləri təsbit edilib. Bugün Yeni Azərbaycan Partiyasının mərkəzi binasında parlamentin buraxılması haqqında mətbuat konfransı keçirilib. Konfransda Yeni Azərbaycan Partiyasının icra katibi Əli Əhmədov çıxış edərək bildirib ki, cari ili Prezident İlham Əliyevin həyata keçirdiyi islahatların daha dinamik xarakter aldığı il kimi qəbul etmək olar. 2019-cu ili Azərbaycanda Prezident İlham Əliyevin həyata keçirdiyi islahatların daha dinamik xarakter aldığı bir dövr hesab edilmək olar. Bu il ərzində bir çox, çox əhəmiyyətli İslahatlar həyata keçirilir və bundan sonra da həmin islahatların həyata keçirilməsi xətti davam etdiriləcək. Xüsusilə 2019-cu ildə Prezidentin təşəbbüsü və imzaladığı sərəncamlarla hesab edirəm ki, hamının məmnunluğuna səbəb olan əhəmiyyətli sosial paketlər həyata keçirilir. Digər istiqamətlər isə struktur və kadr islahatlarını mən ayrıca qeyd eləmək istəyirəm ki, Azərbaycan cəmiyyətində müəyyən dövrlər ərzində geniş müzakirə predmeti olan bu məsələlər həyata keçirilən dəyişikliklər nəticəsində insanların məmnunluğu ilə, razılığı ilə qarşılanmalıdır. Azərbaycanda Prezident İlham Əliyevin təşəbbüsü ilə həyata keçirilən islahatlar sistemli, geniş əhatəli xarakter kəsbidir. Bu, onunla xəbər verir ki, islahatlar həyatımızın istisnasız olaraq bütün sferalarını və sahələrini əhatə etməlidir. Bugün də Yeni Azərbaycan Partiyası və Partiyanın Siyasi Şurası vətəndaş mövqeyini, milli maraqların, dövlət maraqlarının bütün maraqlardan üstün tutulmasını nümayiş etdirərək Yeni Azərbaycan Partiyasının da geniş şəkildə təmsil olduğu və çoxluğunu təşkil etdiyi qanunverici orqanın yeniləşməsinin zəruriliyini aydın şəkildə ifadə edir və bu zərurətdən irəliyə gələrək parlamentdə Yeni Azərbaycan Partiyasını təmsil edən deputat korpusuna parlamentin buraxılması xahişi ilə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə müraciət etməsini tövsiyə edir. Bilirsiniz ki, Azərbaycanın konstitusiyasında 2017-ci ildə referendum nəticəsində həyata keçirilən dəyişikliklər nəticəsində Azərbaycan Respublikasının prezidentini parlamenti müəyyən şərtlər daxilində buraxma səlahiyyətləri təsbit edilib. Yəni Azərbaycan Partiyası Siyasi Şurasının qəbul etdiyi tövsiyə qərarından sonra Yəni Azərbaycan Partiyasını Milli Məclisdə təmsil edən deputat korpusunun üzvləri ilə görüş keçirildi və etiraf etmək istəyirəm ki, bilmənalı şəkildə, yekli olaraq parlamentdə Yeni Azərbaycan Partiyası təmsil edən deputatlarımız partiyanın siyasi şurasının qəbul etdiyi qərara və irəli sürdüyü tövsiyəyə hörmətini ifadə edərək belə bir müraciətlə parlamentdə məktub ünvanlamaq qərarına gəldilər. Diqqətinizə çatdırmaq istəyirəm ki, bugün Azərbaycanda olan, səfərdə olan deputatlar çıxmaqla, deputatların əksəriyyəti söhbət Yeni Azərbaycan Partiyasının deputat korpusundan gedir, müraciəti imzalayıblar və güman edirəm ki, yaxın zamanlarda həmin müraciət rəsmi şəkildə Azərbaycan Respublikasının Milli Məclisinə daxil olacaq və hesab edirəm ki, Milli Məclisin rəhbərliyi parlamentin çoxluğunun iradəsinə hörmət nümayiş etdirərək bu məsələni parlamentin yaxın zamanlarda keçirilməsi planlaşdırılan plenar iclasında müzakirəyə çıxaracaqdır. Daha sonra Əli Əhmədov jurnalistlərin suallarını cavablandırıb. Əli müəllim, siz səhv eləmirəmsə, noyabrın 21-də bizə müsahibənizdə demişdiniz ki, Yeni Azərbaycan Partiyası növbəti parlament seçkilərinə partiyanın ən layiqli üzvləri, uzunqədən gənclər və qadınlarla
getməyi planlaşdırır. Namizədlər siyasında gəncləşmə aparılacaq, çünki hal-hazırda dövlət siyasəti də, hakimiyyətin siyasəti də mənim əsasən bundan ibarətdir. Əlbəttə, həyata keçirilən islahatların qarşısında bir çox əhəmiyyətli vəzifələr dayanır və bu vəzifələrin içərisində ölkədə bütünlükdə gəncləşmə siyasətinin aparılması aydın şəkildə özünü göstərir. Bunun çoxu səbəbləri haqqında danışmaq olar və eyni zamanda qeyd edirəm ki, Azərbaycan bütövlükdə əhalinin tərkibində gənclərin çoxluq təşkil edildiyi ölkələr sırasına daxildir. Bu birincisi, gənclərin maraqlarının ifadə olunması yəqin ki, mühüm əhəmiyyət kəsb edir. Azərbaycanda çox savadlı, müasir biliklərə yələnmiş, müasir dünya görüşünə sahib olan, Azərbaycanın vətənpərvərlik hissləri ilə tərbiyələnmiş layiqli gənc nəsli formalaşır. Biz bununla gurur duyuruq. Hesab edirəm ki, bu gənc nəsil Azərbaycanın bundan sonraki inkişafına daha böyük töhfələr verir imkanlarına malikdir. Cənab prezidentə müraciət olunur. Müraciət edir ki, bu vaxtda qəbul olunarsa, Yeni Azərbaycan Partiyası bununla bağlı bir müraciət edəcəkdir. Ümumiyyətlə, inşallah gələn növbəti seçkidə Yeni Azərbaycan Partiyasının yer məhdudiyyəti və bir tərəfləri dəstəkləmək siyasəti öz davamını edəcək. Yeni Azərbaycan Partiyasının bu günə qədər olan praktikasında parlament seçkiləri ilə əlaqədar vacib qərarların qəbul olunması zamanı qurultayın keçirilməsinə elə bir zərbə ehtiyac yaranmayıbdır. Yeni Azərbaycan Partiyasının qərar qəbul etmə səlahiyyətinə malik olan müvafiq strukturları var, siyasi şura, idarə heyəti. Bunlar parlamentə namizədlərin müəyyən olunub müvafiq qərar qəbul olunması ilə bağlı səlahiyyətli strukturlar. O ki, qaldı Yeni Azərbaycan Partiyasının parlamentdə təmsil olunan deputatların yeri ilə əlaqədar məsələyə, əlbəttə ki, hər bir partiya kimi biz də istəyərdik ki, Yeni Azərbaycan Partiyasının daha çox sayda parlament üzvləri ilə təmsil olunsun. Seçkilərimizi inandıra bilər ki, bizim irəliyə sürdüyümüz namizədlər onların maraqlarını və mənafələrini daha yaxşı təmsil etməyə layiq olan insanlardır. Nə qədər bunu edə bilsək, nə qədər seçkilərimizi inandıra bilsək, bunun nəticəsi seçkilər nəticəsində, səs vermənin nəticəsində müəyyən olunacaqdır.